44 günlük vətən savaşının 43-cü günündə şəhid olan Əmrah Əliyev. Zəfər gününü qeyd etdiyimiz zaman torpağa tapşırılan vətən oğlu. O, həm də aprel döyüşlərində iştirak etmiş və 2-ci Qarabağ savaşında iştirak etmək üçün ailəsindən gizli şəkildə könüllü ordu sıralarına yazılmışdı. Hər telefon danışığında, hər zəngində anasına, ailəsinə ürək dirək verir, ona heç nə olmayacağına, bu döyüşdən də qəhrəman olaraq dönəcəyinə söz verirdi. Lakin amansız düşmən gülləsi şəhidin bu sözünü tutmağa imkan vermir. Həm də təkcə bu sözünü tutmamaq deyil, arzuları da ürəyində qalır şəhidin. Şəhadətindən sonra dünyaya gələn körpəsini qucaqlaya bilmir, tikmək istədiyi evi də, təhsil vermək istədiyi övladları da onun xəyallarından xatirə kimi ailəsinə hüzün verirdi. Anasının isə hələ də gözü yollardadır. 58 gündə övladını gözlədiyini bildirir, bütün tərxis olunan əsgərlərin içində onun adını axtarır. Biz isə demək istərdik ki, düz bilmirsən ana, oğlun ölməyib. O bizim qəlbimizdə, qanı tökülən hər torpaq zərrəsində yaşayır və yaşayacaq. Digər bütün şəhidlər kimi. Tovuz rayonu Dondarquşu kəndində yaşayan sakini Əli Rüfət, şahid Əmrahın atasıdır. Oğlum kənd təsərrüfat tıratırıb, mən işləyirdi, kənddə dolanırdıq. Müharibə başlayanda, gedib mən evdə olmayanda gedib könüllü yazılıbdır, xəbərimiz olmayıb. 3-4 uşaq olurlar, gev yazırlar, könül də vardı, getdi əsgəriyə, döyüşə getdi. Özüm də yanına dəyirdim, zəngiyib danışırdım, yaxşı idi vəziyyət. Axırıncı dəfə də indi Xocalıda, Xocavətdən əlim nətər olsun, orada indi ölüb gəldi, Qarağa gəldi. Ailədə hər şey də yaxşı, ailədə yox, bütün kənddə, kənddə mənlə çox camat yanırdı. Yəni, kəndin sahib seçilən uşaqlarından biriydi. Kənd camatı onun ötərini ağlayırdı. 8 noyabrda qələbə gününə bir gün qalmaq. Qələbə günü başladı, 8-də öldü, xəbər gəldi, 9-da qələbə günündə bizə dedilər ki, belə-belə savaşçı gün qələbə oldu. 9-u basırdıq, savaşçı gündə dedilər qələbədir. Aprel döyüşündə əsgər idi, əsgər kimi olmuşdu, orada da medal vermişdilər, bir dənə medal var idi. Onun kağıdı da var idi, tapılmadı, bilmirəm hara qoyulursa indi. Orada medalın kağısı da var. Nə deyə bilərəm? Yəni, vətənimiz sağ olsun, prezidentimiz sağ olsun. Biz heç nə deyə bilmərik. Ailəmin iki oğlu idi, bir əsgərlikdədir yenə. O bir gəlim idi, oğlum idi, özümüz idi də, yəni belə dolanırdıq da. Kənd ramatı kimi, biz də əkinlə, piçinlə, heyvandarlıqla. Bax, beləcə dolanan idi, öz tükümüzün üstündə belə, orada nə desək. O, bildiyim qədər bir oğlunuzda hava hazırda. Bəli, Naxçıvanda əsgərlikdədir. Onda vaxtı qutarım, indi gəldi ki, buraxar prezidentimiz, sabah fərman verər, onda da buraxılar. Əliyevə Zahidə Oruç qızı. Donda quşuş kent sakiniyə. 30 ildir bir Dondarda yaşayıram. 7 il mənim uşağım olmadı. Həyat tərzimi danışırım, başqa da qaldı. Olmadı, 97-ci ildə bunu mənə Allah pay yüydüm, pay verdi. Tez də apardı şeyləri, soldurdu gülü. 2016-cı ildə vardı, əsgəriyə getdi. Allah haqqı, il yarımda biz öbəylə qanla Dondarı düz elədik, getdik yanına. Sonra da 2019-un əvvəli idim, axırdım, 18-in axırı gəldi. Gələndə sənətlərinə baxırdım toba, deyirdi ki, ana deyirdi, qorxma məni, heç ara çağıran deyirlər. Qırmızı, elə bir vayenin dalında qırmızı şey vurmuşdular buna, vayenin biletini. Mənə deyirdi ki, qorxma məni çağırmayacaqlar, mən heç ara gedən deyirlər, bu olan şey qırmızı kağıza görə. Sonra biz vardıq bədiyə, bir dostumuz var idi onun uşağının yanına gedəndə məndən xəlvət. Hamsarığa gedib orada könüllü yazılıb. Bir də harasa bir işimiz var idi, var ora getmişdim. Bir də dedi ki, ana məni dedi, lankomata çağırıblar. Dedim, anaqla nəyə çağırıblar? Dedi ki, məni sabah aparırlar. Saat 9-da dedi, sənəsiz varsınız, gələrsiniz. Bir də sabah da mən də getdim, gedəndə gördüm. 28 dənə uşaq, 27 dənə uşaqdır. 27 uşağın içində 97-ci il budur. Dedim, anan qurban, onlar yeşək kişidirlər. Dedi, nə olsun? Dedim, anan qurban, qoy mən də gəlim. Dedi ki, yox, sən getmə. Dedim, ben bir oğlum, oğlufdur, biri də yanında, biri canında, mənə niyə qoyursan, biləsin. Dedi, ana, qorxma. Dedi, vallahi, öləm deyiləm, qorxma.
bana ürək-dirək verdi. Mənim de qucaqları dedi ama gitmə valla. Getməyin ya deyim. Sonra bu koronaya karşı analiz götürürler. Ona şey, ne de doktora gitti. Doktor da orada. Sonra saat akşam otururduk. Bir de telefonla geldi ki siz sağlamsınız. Sabah saat 9'da hərbi komisarlıq dolu. Sonra sabahı beyin koymadı gitmeye ki anam dözemeyecek. Gitmedim sonra. Bir de yoldaşım yola salıp geldi. Dedi ki Ayzer'i gitti. Ondan bu günü dekabrın 16'sında, oktyabrın 16'sında gidip bu. Gelen de ondan buraya gece yuxum yok idi. Bir de bu kendin başına bir şehit gelmişti. Gittim orada rüyam yüce şehirleri təsirlendim. Yaman ağladım. Ama dedi niye indiyse dedim. Emraham gelip bunun nenesi buna hemşe noş dedi. Telikası var idi. Dedim noşum koşum yedim de ben düzə bilmirim. Oradan gelenden sonra da gece saat 12 idi. Siz de beni bağışlayın. Ben o yolcum burada yatayım. Ben aşağıda yatayım. Yatanda dedi ki geldi gördü çıxıla Azad yandırmışam. Dedi Azad niye neysen dedim korktum dedim o şekile baktım ulan meydine baktım ben korktum. Ondan sonra hiç ne bak ondan sonra da bir de zeng edeydim anan güven hadi sen diyeydi ki anan güven yakşı yanma lazım ben deyim sonra gittim bir de zeng edeydim dedim ay hadi sen dedim şeyde Kocaevet deyim Ermeninin dediği şeyleri kalıp prisleri o prisleri açıp altımıza sermişik her defa zeng edeydi saat 10'a işlemiş zeng edeydim bir gün saat İle bir heyvanımız vardı, şöyle parmışım. Geldim dedim ana, gelene dedim ana kula zengelip, de Emre zengelerim dedi ana zengelip danıştı ki benimle narahat olmayın. Sonra yeznesiyle de danıştım saat 4-5'te. Sonra atasıyla da danıştım, kayatasıyla da danıştım. Saat 8'in yarısıydı. Bir de gördüm her bir komisarlıktan bir tane adam geldi. Kohumu vardı, bir de gördüm hayat yoldaşına ikisi de geldiler. Gelen de dedim ay mezahir idi adı da dedim ay mezahir ne olur dedi ki hiç ne olmuyor dedik durdum gördüm mezahir pekende çöküp dedi ki dedim ay peki Emrah ne olur dedi yok olmuyor hiç ne bir de kapıyı açmaya meyen koymuyorlar çıkanda gördüm komiserlikten geldiler gelen de dedim sen Allah ne olur dedi üzüme karşıma dedi şehit olur. Dedim belki tarihini sen salasın. Dedi yok 97. ildi. Ondan sonra belim kırıldı. Benim iki evladım idi. Gözümün ışığıydı, nuruydu. İle koçak 10 yaşından bu traktörist ailesinde olup gidip kimese 10 manata fehlali eliyip hiç vakti ceylemeyip çok kasıp dolanmışlık yine kimi de sonra 5 yıldan sonra biz o yekelerinden sonra ah güne çıkmışım. Kimin? 18'in noyabrın 11'inde ona aile kurmuşum özüm tek idim diye dedim koy bunun ailesi olsun 21 yaşından bunu gettim öğlendirdim. Bir de elçi yetmeyi mekamında dedim aygı kimin sizden dedi ki bir rövme geçen var dedi ki sen din bilmesen bacıma dedi sen yiyilemişsin bacım bilir Sungat'ta bir kızımız var ona sen geldin durma da gel kız evine gidecekti gidemez Allah canlarını sağ ölesin ona bizim sözümüzü yere salmadı bir nişanlı kaldı bir yıldan sonra Murabır'ın 8 11-11 ayda toy eləmişəm ona. Ağlama. Ölüm xəbərini 8-i gəlib, kızın parçət içini bir gəlib. Toy günün var gün olum olum. Atasına demədiyim, ma deyirdi ama qorxma da, valla dedi. Qorxma, mən ürəkliyəm dedi. Mən hər döyüşdən çıxmışam, abriyel döyüşlərdən çıxmışam. Qoy hərə teracılığında deyim. Bir de bir traktor var idi, traktor o da işlədi, kirinin texnikası var bunun. Nədir, orada qorxum var idi, qorxumdan düşdü. Avariya düştü bir de gördüm geldi dedi ki ama dedi traktörü avariya salmış ama tam beni dövecek dedim ben korkma valla demirim düzeldenmeyecek eskiden gelenden sonraydı bir de gittim gördüm Allah hakkı bir aynadan çıkıp geldim dedim ölse onda ölerdin sonra bu ölümüne hiç inanmıyorum ben 58 gündür onun yolunu gözlüyorum gece gündüz ağlıyorum ben gözlerime inanamıyorum ki benim babam cenaze gelir. Ben de
təhsil olanlardan baxıram, bəlkə deyirəm, mənim balamı gətirələr. Onu da heç gözləyirəm, 58 gündür. Mənim balamı gətirən yoxdur. İndi onun ki, bir dənə evladı olub, 5 gündür. Allah haqqı, özüm özümə bağışlayamadım, dünən apardıq. Məzarının üstünə apardıq, körpə çağır ki, ay belə gözün aydın olsun, evladın olub, ikinci evladın olub. Özü vəsiyyət eləmişdi, yaman vəsiyyətləri var idi. Dedi, üç kişi, ona da çatıramadı özünü. Balalarımı deyirdi, traktris eləməyəcəm, yaxşı oxuducam, nəyəm. Ona da qismət olmadı. Yaman arzuları var idi, hamısı ürəyində getdi, ay bacı qadın alayım.